Sosial şəbəkələr uşaqdan böyüyə hər kəsin həyatının ayrılmaz hissəsinə çevrilib. Bugün hər kəs virtual məkandan aktiv istifadə edir. İnternet insanlara ictimai müzakirələrdə iştirak etmək, ifadə azadlığı və informasiya ala bilmək kimi əlçatan imkanları təqdim edir. Bir çoxumuzun sosial şəbəkələrdə şəxsi hesabı var. İndi demək olar ki, gündəlik və iş həyatımızı sosial şəbəkələr üzərindən qururuq. Bəs görürsən, bugün şəxsi hesablarımızın təhlükəsizliyi necə qorunur? Bütün sosial şəbəkələrdən istifadə edirəm. Yəni, hələ ki, indiyə kimi qarşıma elə bir çətinlik çıxmayıbdı ki, qorunmaması üçün. Sosial şəbəkələrdən istifadə edərkən diqqət etmək lazımdır. Çünki bəzilər hakerlər də ola bilər ki, oğurlaya bilərlər. Onun üçün də parolları gizli qoymaq lazımdır. Mobil ekspert Rəşad Əliyev bildirir ki, hazırda internet təhlükəsizliyi təkcə ölkə səviyyəsində deyil, beynəlxalq səviyyədə olan problemlərdən biridir. İnternet bankla əlaqədar, yəni oğurluqlar və s. ilə əlaqədar, yəni çox problemlər yaşanır ki, bu da istifadəçilərin məsəl üçün kompüteri düzgün quraşdırmaması və ya parolların məsəl üçün düzgün qoyulmaması ilə, yəni kompüterlərdə həmçinin yəni bu tipli problemlərlə əlaqədar yaşanır ki, ümumi məlumat verim ki, yəni, bu hadisələr çox rast gəlinir. Bu hadisələrin çoxu da istifadəçilərin o sahədə düzgün məlumatlandırılmamasından gəlib çıxardır ki, həmçinin yəni kompüterlərində düzgün istifadə etmədiyi proqram təminatlarında gəlir. Böyüklərlə yanaşı artıq az yaşlılar da aktiv internet istifadəçisidir. Bəzən uşaqları kiber məkanın zərərlərindən qorumaq isə valideynlər üçün çətin olur. Heç bu uşaqlarla bacara bilmirik. Götürür telefonu, tez girir stolun altına, özü nə yaza bilir, nə poza bilir, heç nə götürür, oradan basır knopkanı. Mən heç onları heç bilmirəm, amma bunlar bilirlər. Onları qarşısını almaq, bəli, əlbəttə, onların qarşısını almaq lazımdır. Biz nəzarətsiz onları buraxmamalıyıq. Onlara yaxşı təsir eləmir, çünki dərsdən yayınırlar, sonra yemək yemirlər. Ekspert Rəşad Əliyevin sözlərinə görə, internetin yaratdığı fəsadlar barədə uşaqlar və valideynlər düzgün maarifləndirilmir. Və digər də yəni gənclər arasında isə ən böyük problemlərdən biri sosial şəbəkələrlə əlaqədardır ki, bunlar öz sosial şəbəkə hesablarında, yəni tam parolları düzgün qoymurlar və ya düzgün məlumatlarını düzgün paylaşmadıqda, yəni bu insanlar belə deyə də, yəni öz məlumatlarını özlərində xəbər olmadan internetə yaymış olurlar. İnternet insanlar üçün bəla deyil, əgər verilən imkanlardan doğru istifadə edilsə. İlhamə Kələyeva, İbrahim Səmədzadə, OTV.